Bugün biz görürük ki, yalnız o dövlətlərdə, o cəmiyyətlərdə qalib gəlirlər ki, o cəmiyyətlərdə tələb yaranır. Cəmiyyətin tələbi ilə sistem çökür. Biz qayda Fransa inqilabına. Fransa inqilabında niyə qalib gəldi insanlar? Liberal cəmiyyət quruldu. Niyə demokratik sistem quruldu Fransa inqilabına? Birinci, insanların beynini dəyişdirdilər. Birinci, sıravi dini institutlara öyrəşmiş insanlara suallar verməyə başladılar ki, bax, nəyə görə sən gecə gündüz işləyirsən, nəyə görə pulu gedib krala verməlisən, rahibə verməlisən. Rahib heç bir işlə məşğul olmur. Sadəcə oturur, sənin əziyyətinin hesabına o varlanır. Nəyə görə bunu etməlisən? Və bu suallar insanların düşüncəsində inqilab yaratdı və nəticədə Fransada inqilab baş verdi. Bugün biz görürük ki, məsəl üçün, nəyə görə Azərbaycanda Heydər Əliyev çox asanlıqla hakimiyyəti ələ götürdü? Adam komsomol, kommunist, təsəvvür edin. Adam Stalinin ən belə ideal davamçılarından biri olan bir insan. Demokratik bir dövlətdə gəldi hakimiyyəti, çox asanlıqla ələ götürdü. Nəyə görə? Çünki biz cəmiyyət olaraq demokratiyanın mahiyyətini anlamamışdıq. Demokratik sistemin vacibliyini dərk etməmişdik. Cəmiyyətdə tələb olmadığı üçün nə satsan cəmiyyət qəbul edəcəkdir. Heydər Əliyev zəmbilləri ilə gəldi, satdıqlarını cəmiyyət hamısı qəbul elədi. Amma normal cəmiyyət olanda, cəmiyyət nə istədiyini, ideoloji müstəviyə biz keçəndə, onda cəmiyyətdə oyanış baş verir. Biz oyan hərəkatının adını boş yerə oyan hərəkatı qoymadıq. Cəmiyyətdə oyanış baş verir və nə istəyirəm mən? Tutalım ki, orada bir nəfər yazmışdı ki, hamınız fırıldaqçısınız, bütün siyasi partiyalar fırıldaqçıdırlar. Razıyam, tamam. Partiyalar, içi biz qarşı fırıldaqçı yox. Mən sənə bir şeyə əmin edirəm. Əgər sən o tələbi yaratsan, cəmiyyətdə əgər tələb olsa, o tələbi qarşılayacaq mütləq bir təşkilat olacaq. Mütləq o təşkilat yaranacaq. Əgər bizlərin hamımızı fırıldaq sayırsınızsa, bu sizin şəxsi mövqeyinizdir. Amma səbəb bu deyil. Səbəb kiminsə fırıldaq olub olmaması deyil. Səbəb cəmiyyətin nə istədiyini bilməməsidir. Budur problemin mahiyyəti. Cəmiyyət nə istədiyini bilmədiyi üçün, məs. Toğrul bəy bunu boşuna demir. Cəmiyyət nə istədiyini bilmədiyi üçün sabah vəziyyət dəyişəndə Kemalettin Heydarov gələcək, 5-10 nəfərə müəyyən qədər pullar verəcək, o 5-10 nəfər çıxıb Kemalettin Heydarovu tərifləyəcək. Kemalettin Heydarov olacaq, populyar bir insan, sistemi ələ keçirəcək. Çox rahat, çox sadə bir vəziyyətdə. Eyni şeyi Heydər Əliyev etdi. Təsəvvür edin, bizi işğal edən bir sistemin ən aparıcı şəxslərindən biri olan bir adam gəldi, rahat bir formada demokratik ölkənin rəhbərinə çevrildi. Niyə? Çünki cəmiyyət nə istədiyini bilmirdi. Bax, bizim ideoloji müstəvidə mübarizəmiz bunun üçün vacibdir. Biz ideoloji müstəviyə bunun üçün keçməliyik. Biz insanlar bir-biriylə ideoloji müstəvidə mübarizələrə başlamalıdır, müzakirələrə başlamalıdır. Solçu, sağçı, sağla problemlər həll olunmalıdır, solla problemlər həll olunmalıdır. Bizim problemlərimiz necə həll olunacaq? Hansı ideoloji müstəvi bizim problemlərimizi həll edəcək? Nədir bizim problemlərimizin kökündə duran məsələlər? Bunlar olmalıdır və cəmiyyət savadlanmağa doğru yetməlidir. Bir-birindən öyrənməlidir. Hakimiyyət bizi nəsə öyrətməyəcək. Bu mümkün deyil. Biz nə istədiyimizi bilməsək, heç zaman biz istədiyimizdən ayrıla bilmərik. Əgər sən avtomobil bazarına gedib hansı avtomobili, necə avtomobil almağını bilmirsənsə, sənə hansı avtomobili gəldi satarlar. Sən birinci bilməlisən ki, sənin məqsədin nədir? Bu ən çox halda kompüterdən baş verir. İnsan kompüterdən başı çıxmır, bilmir kompüteri nə üçün istifadə eləmək lazımdır. Gedir, ən axmaq kompüteri ona satırlar. Amma sən biləndə ki, bax, mənim kompüterimi bu işlə mən görməliyəm, mənə bu işlər lazımdır. Bu işlər üçün mənə hansı kompüterin xüsusiyyəti lazımdır, hansı göstəricilərə malik olan kompüterlər lazımdır. Gedib həmin o kompüteri alırsan, onda sənə kimsə aldada bilməz.